Dekabrın 10-da Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən Eurohome tikinti materialları bazarında yanğın baş verib. Vətəndaşlar yanğın söndürənlərin hadisə zamanı yanğının söndürülməsi üçün lazım olan tədbirləri görmədiyini, effektsiz su şlanqlarından istifadə etdiklərini və yalnız jurnalistlərdən ibarət çəkiliş qrupu gəldikdən sonra vəzifələrinin icrasına başladıqlarını bildirirlər. Zərər çəkənlər yanğın zamanı mallarının və kassada saxladıkları pulların yanaraq onlara külli miqdarda zərər dəydiyini deyirlər. Onlar həmçinin ayın əvvəlindən yüksək məbləğdə arenda pullarını ödədiklərini də əlavə ediblər. Pajarlar hamısı burada söndürmək yoxdur. Yəni, ancaq gözümüz görə yandırmaq idi məqsəd, söndürmək yoxdur. 108 kvadratda bizim uşağımız yandı, sizində də 250 min manat, 7 min manatda kassada hamısı yandı, üstünə qaldı. Nə girə bildiyim, nə də son qoymaq. Ən birinci pazarın saat tezdə 8-də burdaydı. Ən birinci baş hissə yandı, bir dükkan yandı. Burada neçə dəfə qaldanların işçiləri var idi. Onu söndürmədilər, yəni yağını söndürmədilər. Yəni suyu vuran yoxdur. Ha, indi özünüz də buradasınız, bütün pajarlar buradaydı çəkildə, amma orada heç kim yoxdur, yandı. Belə ki, çəkiliş qrupları yəni, gəldi, hamı başladı söndürməyə. Yəni sanki məqsəd burada odur ki, bu pazarı yandırmaq. İkinci bir məqsəd yoxdur. Söndürmək əvəzində yandırmaq. 250 min manatdır. 7 min manatdır. Yanğın tez başlayır. Ama yok, söndürmeyle söndürerdiler. Ben baktım da öyle o... 2-3 tane yanğın söndüren vardı, onlar da geri vırırdı. Yukarı vırırdılar. Onlar da sistem şlankıyla söndürürdüler. Davliyeni yok idi, suda davliyeni yok. Baktı ben gözümü gördüm, suda davliyeni yok. Adice dedi, bak öyle suyla söndürürdüler. Ama yok, ne söndürürdü? O yine bak hemen suyuna. Ben bir onu çekti, ama öyle suyla yanğın söndürdü. Zahmet olmasa çekti. Ama öyle şeydi. Alo. Sen de bir şey sor. Da var. Müəyyən orqanlar. Ayda da 2000, 3000, 5000 arenda verənlər var. Arenda 180 min. Bu ayın arendasını ay girən kimi ayın əvvəlindən alırlar. 2000, 3000, 5000. Kvadratura görə arenda bəs o qədər yüksək məbləğdə arenda verir. Amma nəticəsi heç nə yoxdur. Ay girən kimi ayın əvvəlindən arenda alır. Biz bu ayın arendasını vermişəm. Bizim obyektimiz yoxdur. Nəinki obyektimiz, malımız, yolun qırağı, maşınımız, hər şeyimiz yandı. İstan maşınımız var idi, yanıbdı. Apardılar ştrafmaya maşını. Ağır İstandı, mənim maşınım yandı. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə səhər saatlarında baş verən yağının söndürülməsi üçün 5 briqada və 3 helikopter cəlb olunub. Bazar Sumqayıt-Bakı yolunun üzərində yerləşdiyindən magistral yolda sıxlıq yaranıb, hərəkət məhdudlaşdırılıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə isə hadisə yerində 6 nəfərə yardım göstərilib, 2 nəfər tüstüdən zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə, 1 nəfər əlinin kəsilmiş yarası diaqnozu ilə travmatologiya və ortopediya institutuna göndərilib.